Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün xırdalanda texnikum yaxın, 2 saylı, 9 saylı məktəblərə yaxın, 2 mərtəbəli, 4 otaqlı, kupçalı həyət evi çıxıb satıram. Əlavə rez evin həyətində. Belə bir səliqəli həyət var. Hətta maşın rahatlıqla daxil ola bilər və əlavə yer də qalır. Burada əlavə əşyalar yığmaq üçün podval nəzərdə tutulub. Evin yerləşmə yeri çox əla bir yerdir. Buyurun, belə bir həyət var. 2 mərtəbə, 4 otaqlı qoşa daşlarla tikilmiş kubçalı evdir. 1-ci mərtbədən 5 daş kürçülüdür. Biz daxil oluruq evin içərisinə. Doğru burda geniş belə bir qonaq otağı var. İşıqlar qoşulmadığına görə hürmət diləzləri üzrə hesab edim, bir balaza qaranlıq düşür. Geniş səliqəli belə bir qonaq otağı var. Burda isə mətbəxdir. Mətbəxinin də ölçüləri kifayət qədər genişdir. Bura salon yeridir. Buyurun. Belə bir otaq yeri var birinci mərtəbənin. Bura isə əlavə əşyalar yığmaq üçün piləkənin altında qladovka nəzərdə tutulub. Belə bir geniş qonaq otağı var. Buyurun. Yenə sizə təqdimat çəkib təqdim edirəm. Burda isə bir qalxırıq evin ikinci mərtəbəsinə. Ev ümumilikdə 4 otaqdan ibarətdir. Deməli birinci mərtəbədə bona ortaq mətbəx və bir salon yerdi. 2-ci mərtəbədə isə 3 yataq otağı və yenə bir salon yerdi. Bu 2-ci mərtəbədə yerləşən salon yerdi. Buyurun. Bu salonun ölçüləri kifayət qədər genişdir və yer isti poldur. Burda isə yataq otağıdır 2-ci mərtəbədənin. Bura digər bir, bir yataq otağıdır. Buyurun. Bu yataq otağından balkona çıxış var. Burada belə bir yay balkonu nəzərdə tutulub. 2 saylı, 9 saylı məktəbləri və texnikoma piyada məsafəsindədir, Qırdalanın mərkəzində yerləşir. Burda isə digər bir yataq otaqdır. Ev ümumi də 4 otaqdan və 2 mərtəbədən ibarətdir, kubçalı evdir. Evin və torpağın hər ikisinin kubçası var, xüsusi mülkiyyətdir, ilkin qiyməti 67.000 manatdır. Real alıcıya təbii ki, evə baxdıqdan sonra endirim olacaqdır. Hörmətli izləyicilər, sizin də satışda eviniz, mülkünüz varsa Bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda saçılan aylıq olaraq kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməyə də davam edin. Sağ olun, təşəkkür edirəm.